Salam, Qanuncu Gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarını izləyək. Gəncədə Elmar Vəliyevin 8 kadrı işdən çıxarıldı. Baş liftçi vəzifəsindən azad olundu. Sabiq rəis milyonu necə bölüşdürdüklərini açıqladı. Gəncə şəhər icra hakimiyyətinin keçmiş başçısı Elmar Vəliyevə sui-qəsdə ittiham olunan Yunis Səfərovun anası Leyla İsmayılova yenidən ictimaiyyətə müraciət edərək oğluna işgəncə verildiyini bildirib. Onun sözlərinə görə Yunis Səfərovdan fiziki təzyiq altında vəkil Elçin Sadıqovun əleyhinə ifadə alıblar. Güya o, Yunisi məcbur edib ki, Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində ona işgəncə verilməsi barədə yalan ifadə versin. Əks halda onu təcridxanadan baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə qaytarılacağı və işgəncə veriləcəyi ilə hədələyiblər. İsmayılova hesab edir ki, bütün bunları vəkilləri qorxutmaq və onları hakimiyyəti düşmən hesab edənləri müdafiə etmək üçün həvəsdən salmaqdan ötürü edirlər. Sonuncu işgəncələrdən sonra oğlumu yenə də gizlədirlər. Deyirlər ki, güya dövlət hesabına təyin edilmiş vəkil onun hüquqlarını müdafiə edir deyə ana vurğulayıb. Bakı İcra Hakimiyyətinin tabeliyində olan Lift Təmir İstehsalat Birliyinin baş direktoru Qüdrət Şükürov vəzifəsindən azad olunub. Bu barədə Bakı Şəhər İcra Hakimiyyətindən məlumat verilib. Kanal 13 xəbər verir ki, bununla bağlı Şəhər İcra Hakimiyyəti Başçısının müavini Bakı Şəhər İcra Hakimiyyəti Başçısı səlahiyyətlərini icra edən Eldar Əzizov əmr imzalayıb. Həmin vəzifəyə təyinat olmayıb. Xatırladaq ki, Şükürovun adı mətbuatda qalmaqallı hadisələrdə hallanıb. Bu günlərdə Bakı Şəhər İcra Hakimiyyətinin bütün strukturlarında, o cümlədən Bakı Lift Təmir İstehsalat Birliyində yoxlamalar aparılır. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 16 iyul 2018-ci il tarixli sərəncamı ilə Bakı Şəhər İcra Hakimiyyəti Başçısının müavini vəzifəsinə Eldar Əzizov təyin olunub. Qeyd edək ki, Qüdrət Şükürovun adı bir müddət korrupsiya faktlarında hallanırdı və onun qızını etdiyi 400 minlik toy cəmiyyətdə xeyli müzakirələrə yol açmışdı. Elmar Vəliyevin 8 kadrı vəzifəsindən uzaqlaşdırılıb. Gəncə Şəhər İcra Hakimiyyətinin Memarlıq və Tikinti Şöbəsinin müdiri baş memar Rüstəmli Əli Xasayoğlu vəzifəsindən azad olunub. Bununla bağlı Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov əmr imzalayıb. Həmin şöbənin baş məsləhətçisi Binnətov Natiq Şaməddin oğlu da vəzifəsindən çıxarılıb. Bundan başqa, İcra Hakimiyyətinin vətəndaşların qəbul və müraciətləri ilə iş sektorunun müdiri Niyazova Lyudmila Zeynal qızı, istehsal və xidmət sahələri sektorunun müdiri Məmmədov Azər Vilayət oğlu da işdən çıxarılıb. Şəhər təsərrüfatı şöbəsinin baş məsləhətçisi Məlikov Yusif Tofiq oğlu, hüquq şöbəsinin məsləhətçisi Hüseynov Anar İsmayıloğlu, mühasibatlıq şöbəsinin aparıcı məsləhətçisi İsmayılova Səbinə İslam qızı da vəzifəsindən azad edilib. İctimai, siyasi və humanitar məsələlər şöbəsinin baş məsləhətçisi Nağiyev və Şövkət Mirşahin qızı vəzifəsindən azad edilərək mühasibatlıq şöbəsinin aparıcı məsləhətçi vəzifəsinə təyinat alıb. Sabiq rəis mənimsədiyi milyonları necə bölüşdüyünü açıqlayıb. Qəbələ Telekomunikasiya Qovuşağının sabiq rəisi Şahin Tağıyev növbəti dəfə hakim qarşısına çıxarılıb. Kanal 3 xəbər verir ki, Şahin Tağıyev mənimsəməkdə və vəzifə səlahiyyətlərini aşmaqda təqsirli bilinir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Fikrət Qəribovun sədrliyi ilə keçirilən məhkəmə iclasında Şahin Tağıyev sərbəst ifadə verib. Rəhbəri olduğu Qovşaqda görülən işlərin şişirdilməsində və əldə edilən məbləğin mənimsənilməsində ittiham edilən Şahin Tağıyev etiraf edici ifadə verib. O deyib ki, məbləğin şişirdilməsi halları olub, lakin o bunu podratçı şirkətin etdiyini bildirib. Mənim marağım sadəcə bu işin görülməsi olub. Podratçı şirkətlə razılığı mən imzalasam da pulu mən ödəməmişəm. Heç bir məbləğ də almamışam. Mən özümə haqq qazandırmıram, amma qalan puldan özüm üçün heç kəsdən heç nə almamışam. İttiham aktında yazılır ki, Qəbələdə görüləcək rabitə işlərinə Nazirlik tərəfindən ayrılan pulun 90% Oktay Rüstəmova verilib. Həmin məbləğin 1% bank əməliyyatlarına ayrılıb. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının Xətai Rayon Gənclər Komitəsinin sədri Fuad Əhmədlinin məhkəmə prosesi keçirilib. Thank you.
necə ola bilər ki, o dövlət tərəfindən dəyin olmuş vəkildir və özünüz də gördünüz ki, o heç səsi də çıxmadı, o heç nə demədi, heç də danışmadı. Yəni belə də olmalı idi. Yəni nə olmalı idisə o da olmalı. Fuad özünə Fuad özü bildirdi ki, onun heç bir orada cəzaya layiq olan bir nöqsanı olmayıb, ola da bilməzdi. Yəni ki, o hansı tədbirlər keçirilibsə onların hamısında iştirak edib. Düzdür, yerin bir dəfə səliqəsiz yığıb və əgər indi ondan ötürü bu cəza verilməlidirsə, mən bilmirəm, indi 5-6 ildə ondan ötürü verə bilərlər, bu təəccüblü olmaz bu üçün. Yəni bu ölkədə yaşayırıqsa hər şey görürük. Yəni, Məmməd İbrahimin başına gətiriləndən sonra, başqa dostlarımızın başına gətirilən oyunlardan sonra Fuada belə bir cəza tədbiri təyin olunmalı, bu heç də təəccüblü deyil. Yəni buna nə təəccüb vermək lazımdır, nə bundan ötürü fərt olmaq lazımdır. Bütün siyasi məhbuslarımız hamısı bu gün o gündədir. Hamısına xüsusi baxış deyək də belə deyək. Birinci şəxs tərəfindən və hakimiyyət tərəfindən var. Burada bunu durub kimisə günahlandırmaq, hədəfi yayındırmaqdır. Yəni, pis tərəfdən məruz qalırmı içəridə? Hər hansısa bir? Yox, mən deməzdim ki, hansısa bir xüsusi pis tərəfdən məruz qalır. Məndə elə bir məlumat olur. Qeyd edək ki, Fuad Əhmədli Cinayət Məcəlləsinin 302.1 əməliyyat axtarış fəaliyyəti haqqında qanunvericiliyi pozma və 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə ittiham olunur. Son günlər Qazax Polis İdarəsində bir vətəndaşın döyülərək öldürülməsi gündəm mövzusudur. Dünən isə jurnalist Aytaç Əhmədova çəkiliş etdiyi zaman peşə fəaliyyətinə əngəl yaradılıb və polis idarəsinə aparılaraq orada təzyiqlərə məruz qaldığı deyilir. Biz də paytaxt sakinlərindən soruşduq, təhlükəsizliyinizi polisə etibar edirsinizmi? Təhlükəsizliyinizi polisə etibar edirsiniz? Eləyirəm. Polisə? Etibar edirsiniz. Etibar edirəm. Etibar edirəm, bəli. Şübhəsiz eləyirəm, bəs kim eləməliyəm? Polis əlbəttə eləməliyəm. Eləyirəm. Onların içində 5-i, 3-ü əgər keyfiyyətsizsə, ləyəxli görürsə, şübhəsiz son vaxtlar Ramil Usubov bir nəfəri təhqir edən polisi sırada çıxartdı, vəzifədən çıxartdı. Şübhəsiz o dərs olmalıdır. Başqaları görməlidir ki, sən vətəndaşın təhlükəsizliyinə cavab deyirsən, sən vətəndaşı qorxutmamalısan. Sovet vaxt deyirlər ki, mənim milisim məni qorxudur. Mənim milisim məni qoruyur prinsipi ilə. Mən yanaşıram və Azərbaycan polisinə çox inanıram və onun içində qəhrəmanlarım da var. Şübhəsiz, indi hamısı eyni səviyyədə olmasa da hər halda bu saat bütün hüquq mühafizə orqanları içində ağırlıq polisin çiynindədir. Mən polisi tərbiyyəm fikrində deyiləm. Öz gördüyümü, öz qiymətimi verirəm ki, bəlkə də polis olması ilə adam bir-birini yiyər. Sizi bəs polisə etibar edirsiniz? Düşünürəm ki, bəl, edərəm. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat.